Salam, xəbərlərə baxırsınız. Nureddin Xocada dövlət əleyhinə çağırışda ittiham olunur. Tərəf info saytının baş redaktoru Nureddin İsmayılovun işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Nureddin İsmayılov Mingəçevirin su elektrik stansiyasında bütün ölkənin işıqsız qalmasına səbəb olan qəza və ardınca Gəncədə icra başçısına qarşı sui-qəsd barədə yazılara görə ittiham edilir. Bakı Ağır Cinayətlər Məhkəməsində Qarabağ müharibəsi iştirakçısı Bozqurt batalyonunun komandiri rəhbərlik etdiyi saytdakı yazılara görə cinayət məsuliyyətinə cəlb olunan tərəf info saytının baş redaktoru Nureddin İsmayılovun işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Hakim Zeynal Ağayevin sədirliyi ilə keçirilən iclasda Nureddin İsmayılovun vəkili Elçin Sadıqov hüquqlarını müdafiə etdiyi şəxsin barəsində cinayət işinə xitam verilməsi haqda vəsadət qaldırıb. Vəkil bildirib ki, baş redaktorun məsuliyyətə cəlb olunmasına əsas olan məqalələrin ikisi də başqa media orqanlarından götürülüb. İstinadla dərc olunur. Yazılar əgər özümüzünkisə, öz imzamız altında olur, özümüzünkisə olmasa istinadımızı veririk. Və istinadımızı verilənən sonra 60-cı maddənin 3-cü bəndinə əsasən biz məsuliyyət daşımırıq. Çünki bu yazılar gedib internet resurslarında və təqsib olunmuyor. Mənə də işi açıblar iyul ayının 13-dən saytı da bağlayıblar tərəf info saytında. İki də açıblar. İki dənə məqaləyə görə. Biri Musavat.com-un məqaləsi, o hələm 4-5 ay əvvəl yazılmışdı. Biri də Reportyor Info-nun məqaləsi. Etibar Pirverdiyevin bütün Azərbaycanın başına gətirdiyi oyundan bağlı. Hansı ki, axırda da Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev sübut elədi ki, doğrudan da bu yazılar hamısı düzdür. Kütləvi informasiya vasitələri haqqında qanunun 62-ci maddəsi isə başqa media qurumunda yayımlanmış və təqzib edilməyən materialın təkrar dərcinə görə məsuliyyətdən azad edir. 5 gün qeyri-müəyyənlikdən sonra Müsəlman Birliyi Hərəkatının fəalı Bəxtiyar Bağırovla bağlı bəzi məsələlərə aydınlıq gətirilib, fəal 20 sutka həbs olunub. Nəhayət ki, 5 gündən sonra Müsəlman Birliyi Hərəkatının fəalı Bəxtiyar Bağırovdan xəbər var. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülalıyev məlumat verib. Hüquq müdafiəçisinin sözlərinə görə, Bəxtiyar Bağırova 30 sutka inzibati cəza verildiyi haqda məlumat əldə ediblər. Amma bu inzibati cəzaya səbəb olan ittiham və qərarın hansı məhkəmədə çıxarıldığı bəlli deyil. Hüquq müdafiəçisinin dediklərini hələlik rəsmi qurumlardan dəqiqləşdirmək mümkün olmayıb. Oqtay Gülalıyev vurğulayıb ki, Bəxtiyar Bağırovun ətrafında qeyri-müəyyənlik fevralın 6-sında yaranıb və onun yerini öyrənməkdən ötürü dövlət orqanları məlumatlandırılıb. Hüquq müdafiəçisi bundan əvvəl də Bəxtiyar Bağırovun yaxınlarına istinadən bildirmişdi ki, onu fevralın 6-sında Bakının Bakıxanov qəsəbəsində çayxanaların birində olarkən bir neçə mülki geyimli şəxs saxlayıb. Dünən axşam saatlarında Şamaxıda yenidən zəlzələ olub. Zəlzələ episentrində 4 bal, ətraf rayonlarda 3 bala qədər hiss olunub. Təkanlar ətraf kənd və rayonlarda da hiss olunub. Şamaxıda ötən gün zəlzələ olub. Seismoloji xidmət mərkəzindən verilən məlumata görə yerli vaxtla 19:29-da Pirqulu stansiyasından 9 km qərbdə Şamaxı ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ episentrində 4 bal, ətraf rayonlarda 3 bala qədər hiss olunub. Təşvişə düşən sakinlər evlərini tərk edib. Rayon icra başçısı Tahir Məmmədov sakinlərlə söhbətləşib və mümkün qədər gecəni binalarda keçirməməyi məsləhət görüb. Fövqəladə Hallar Nazirliyi Nəsə bildiriblər ki, təkanlardan sonra hər hansı dağıntı baş verməyib. DTX İkram Rəhimovla bağlı məlumat yayıb. DTX-nın İctimai Əlaqələr Şöbəsi məlumat verərək bildirib ki, İkram Rəhimovun hədə qorxu ilə pul tələb etdiyi barədə ayrı-ayrı şəxslərin şikayətləri DTX-da araşdırılıb. Məhkəmə qərarı əsasında aparılan əməliyyat tədbirləri ilə onun müvafiq əməlləri qeydə alınıb və məhkəmə tərəfindən həbs qətimkan tədbiri seçilib. Reallıq info informasiya saytının baş redaktoru Azərbaycan Respublikası vətəndaşı Rəhimov İkram Rafiq oğlunun cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı DTX-nın İctimai Əlaqələr Şöbəsi məlumat verərək bildirib ki, İkram Rəhimovun hədə qorxu ilə pul tələb etdiyi barədə ayrı-ayrı şəxslərin şikayətləri DTX-da araşdırılıb. Məhkəmə qərarı əsasında aparılan əməliyyat tədbirləri ilə onun müvafiq əməlləri qeydə alınıb. Hədə qorxu ilə tələb etmə
cinayət əməllərində şübhəli şəxs kimi saxlanılaraq barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilib. Davam edən istintaqla şübhəli bilindiyi cinayətlərə görə İkram Rəhimova elan edilən ittiham əsasən o 2017-ci ilin sentyabr ayında zərər çəkmiş Elxan Dadaşovdan mətbuatda sahibkarlıq fəaliyyəti zamanı qanunsuzluqlara yol verdiyinə dair məlumatlar yayacağı hədəsi ilə pul vəsaiti tələb edərək alıb. DTX-nın məlumatına görə bundan başqa İkram Rəhimov Zakir Hüseynovdan, Rafiq Ədilovdan, Cabir Cəfərovdan və Azər Mirzəyevdən pul vəsaiti tələb edərək alıb. İkram Rəhimovun əməllərindən daxil olan şikayətlərin araşdırılması davam edir. Bu saatlıq bizdən bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.